Devante Hendricks oyundadır. Neftçinin en güclü qanad müdafiəçilərindən biri sayılır. Browning 45 dərəcədən növbəti üçlük basketbol liqasına rəng qatan oyunculardan biridir. Amil Əmzəyev də oyuna qayıdır, Neftçinin kapitanı. Browning, baxın, buyurun. Ümumiyyətlə, dünya basketbolunda bu uzaq ikiliklərdən çox az basketbolçu istifadə edir. Galen Smith keyfiyyətli oyuncudur. D'Angelo Stewart indi match-up Detrek Browninglə, bəli, buyurun. Müdafiədə də Detrek Browning əla iş gördü, asistə etdi. Detrek Browning səbətin altından top oyunu daxil etməyə çalışır. Bunu son anda bacardı. 5 saniyə qaydası işə düşə bilərdi. Daniel Moody, Detrek Browning sağ tərəfdən üçlük. Detrek Browning pasivində 2 foulu var Jefferson'ın. Browning addımladı. Detrek Browning 2 üstə gələk. 57-54 Neftçi izləmə məsafəsini davam etdirir. Browning, Əkbər Məmmədov 45 dərəcədən üçlük. Pərdə Galen Smith'dən gəldi. İkili oyun yuxarıda başladı. Galen Smith fiziki cəhətdən güclü basketbolçudur və bu transferi mükəmməl qiymətləndirmək olar, dəyərləndirmək olar. Detrek Browning etmək istəyirdi, amma dərhal kaçan şut. Çünki onun şutu yaxşıdır. Bunu özü də başa düşür D'Angelo. Detrek Browning. Detrek Browning topu doğrulamağı bacardı. Browning lay-up dəqiqdir. 87-87. Bakı idman